Rusya İravanda fəaliyyət göstərən Rusiya Erməni Universiteti haqqında sazişdə iştirakdan imtina edib. Konkret Nöqtəz xəbər verir ki, bu barədə Rusiyanın rəsmi hüquq informasiya portalında Nazirlər Kabinetinin dərc olunan sərəncamında bildirilib. Sərəncamda qeyd olunur ki, Rusiya Federasiyası hökuməti ilə Ermənistan Respublikası hökuməti arasında İravandakı Rus Erməni Universitetinin fəaliyyəti ilə bağlı razılaşmanın tərəfi olmamaq niyyəti barədə Ermənistan tərəfinə bildiriş göndərilsin. Qeyd edək ki, Rusiya Erməni Universiteti 1997-ci ilin avqustunda Moskvada imzalanan Ermənistan Respublikası və Rusiya Federasiyası hökumətləri arasında imzalanmış iki tərəfli saziş əsasında yaradılıb. Microsoft kompaniyasının banisi Bill Gates koronavirus pandemiyasının bitmə vaxtı ilə bağlı proqnozunu açıqlayıb. Axar.az xəbər verir ki, Bill Gates'in fikrincə dünya 2022-ci ilə qədər normal vəziyyətə qayıda bilər. Problem ondadır ki, biz bütün planetdə pandemiyanın bitməsi üçün yetəri qədər səy göstərmirik, deyə o bildirib. Milyarderin sözlərinə görə Amerika Birləşmiş Ştatları artıq payız aylarında demək olar ki, normal vəziyyətə qayıdacaq. Bu zamana qədər bütün məktəblər açılacaq, restoranlar fəaliyyətini qismən bərpa edəcək və idman tədbirləri keçiriləcək. Lakin pandemiya üzərində yekun qələbə qazanmaq üçün vaksinasiya məsələsində bütün dünyaya yardım etmək lazımdır. Bill Gates hələ ki koronavirus əleyhinə preparatların yalnız varlı ölkələr üçün əl çatan olduğunu və Bill Gates fondunun vaksin istehsalının artırılması üçün əlavə müəssisələrinin tikilməsi ilə məşğul olacağını qeyd edib. Ermənistanın baş naziri Nikol Paşinyan baş qərargah rəisinin onu istifaya çağırmasının arxasında sabiq prezident Ser Sarkisyanın durduğunu bildirib. Redaktor Nöqtəz xəbər verir ki, bununla bağlı məlumat Sputnikdə yer alıb. Paytaxt İravanda Respublika meydanında təşkil olunan mitingdə çıxış edən Paşinyan bunları qeyd edib. Baş qərargahdan verilən açıqlama keçmiş hökumətlərin, xüsusən də Ser Sarkisyanın diktəsi ilə olub. Baş qərargah rəisi bu açıqlama ilə qanunu pozdu və istifa etməlidir. Ancaq bu o demək deyil ki, gələcəkdə ordu sıralarında qan davası olacaq. Sarkisyan və keçmiş hökumətlər ordunu hökumətlərə qarşı səfərbər etməyə çalışırlar. Paşinyan oktyabr ayında parlamentdən yarı prezident sisteminə keçidlə bağlı referendum keçirməyi planlaşdırdıqlarını açıqlayaraq sözlərini belə davam edib. Oktyabr ayında yeni referendum planlaşdırırıq. Yeni hökumət sistemi ölkəmizdəki sabitliyə zəmanət verəcək və daxili böhranların qarşısını alacaq. Azərbaycanın 44 günlük müzəffər savaşından sonra birbaşa nəzarət edə bilmədiyi tarixi hüquqi ərazilərindəki 33 illik qondarma separatçı rejimin törtöküntülərinin rəhbəri Aray Kartunyan, Qarabağdakı erməniləri Nikol Paşinyanın ötən gün İravanda keçiriləcək mitinginə cəlb etmək üçün adam başı 20 min dram təxminən 65 AZM və nəqliyyat ayırır. Yeni Sabah Nöqtəz xəbər verir ki, bu haqda məlumat sosial şəbəkələrin erməni segmentində yayılıb. Hazırda əsasən axtarda təşkil olunan prosesin Arayın yaxın adamı Aleksey Balayan tərəfindən koordinasiya olunduğu bildirilir. Miting üçün hələli 1000 nəfər toplamaq tapşırılıb. Lakin həm Artunyanın mətbuat katibi, həm də Balayan bu informasiyanı təkzib edib. Xatırladaq ki, Paşinyan Ermənistan vətəndaşlarını 2008-ci il mart hadisələrinin növbəti il dönümü münasibətilə bazar ertəsi, yəni dünən saat 18:30-da keçirilən mitingə iştirakı çağırmışdı. Martın 1-də Azərbaycan Respublikasının Müdafiə Naziri General Polkovnik Zakir Həsanov Belarus Respublikasının ölkəmizdə yeni təyin olunmuş fövqəladə və səlahiyyətli səfiri Andrey Ravkov ilə görüşüb. Müdafiə Nazirliyindən redaktor Nöqtəzə verilən məlumata görə, səfiri ölkəmizdə diplomatik fəaliyyətə başlaması münasibətilə təbrik edən Müdafiə Naziri Azərbaycan ilə Belarus arasında əməkdaşlığın genişləndirilməsi sahəsində ona uğurlar arzulayıb. General Polkovnik Zakir Həsanov Belarusun sabiq müdafiə nazirinin Azərbaycanda səfir təyin edilməsinin ölkəmizin arasında qarşılıqlı faydalı hərbi və hərbi texniki əməkdaşlığın daha da geniş inkişaf etdirilməsinə təkan verəcəyinə əminliyini ifadə edib. Müdafiə Naziri Azərbaycanın Belarus ilə bütün istiqamətlərdə, o cümlədən hərbi sahədə əməkdaşlığa böyük əhəmiyyət verdiyini qeyd edərək, hər iki ölkə arasında hərbi texniki əməkdaşlığın daha da inkişafı üçün geniş imkanların olduğunu vurğulayıb. Öz növbəsində səfir ölkəmizdə diplomatik fəaliyyətə başlamasından məmnun olduğunu bildirib və Azərbaycan-Belarus münasibətlərinin, xüsusilə hərbi sahəsində əlaqələrin inkişaf etdirilməsində səylərini əsirgəməyəcəyini qeyd edib. Müxtəlif sahələrdə münasibətlərin genişləyəcəyini qeyd edən səfir bildirib ki, Belarus da Azərbaycan ilə hərbi sahədə iki tərəfli əlaqələrin inkişafında maraqlıdır və bunun üçün lazımi potensial mövcuddur. Müzakirələr zamanı iki tərəfli hərbi əməkdaşlığın və hər iki ölkənin müdafiə nazirlikləri arasında qarşılıqlı əlaqələrin daha da inkişaf etdirilməsinin zəruriliyi qeyd edilib.
Xəbər verdiyimiz kimi sosial şəbəkələrdə Ağdam rayonunun icra başçısı Vaqif Həsənovun videosu yayılıb. Videoda iddia edilir ki, icra başçısı doğma kəndi olan Ağdamın Əliağı kəndini ziyaret edərkən göy içkili olub. Yeni Sabah Nöqtaz xəbər verir ki, məsələ ilə bağlı moderator Nöqtaz açıqlama verən icra başçısı Vaqif Həsənov haqqında deyilənlərin şərböhtən olduğunu bildirib. İlk öncə onu qeyd edim ki, mən içki içən adam deyiləm. Ümumiyyətlə içki qəbul etmirəm. Bu səfər təxminən noyabrın 26-sında baş tutub. İtaliyanın Xarici İşlər Nazirinin müavini, eləcə də bir neçə xarici şirkətlərin nümayəndələri və eyni zamanda Qarabağ həqiqətlərini dünyaya yayan məşhur fotoqraf Reza Deqatigi ilə birlikdə Ağdam rayonuna getmişdim. Mənə rəsmi tapşırıq verilmişdi ki, Ağdamın müəyyən yerləri ilə bağlı onlara məlumat verim. Nümayəndə heyətini yola salandan sonra doğma kəndimiz olan Əliağı kəndinə yollandıq. Kəndimiz Ağdamın düşmən mövqeləri ilə yaxın olan ərazidə yerləşir. Bizim kənddə hərbi hissə də var. Biz əskərlərimizə baş çəkmək üçün ilk öncə hərbi hissədə olduq. Ora gedəndə müharibə dövründə dostlarımız tərəfindən gətirilən istilik radiatorlarını aparıb hərbçilərimizə verdik. Eyni zamanda hərbi hissənin komandiri ilə birlikdə ata evimizə də yollandıq. Orada göstərdim ki, bura mənim atamın xalası oğlunun evidir. Bura bizim heyvanların tövləsidir. Beton divarı isə qardaşım dikmişdi. Özünüz də videoda baxmısınız. Bir dənə də başqa söz işlətməmişəm. Açığını deyim ki, orada mən çox həyəcanlı idim. Mən əslində Bakı şəhərində yaşamışam. Məcburi köçkün deyiləm, amma ora mənim doğma yurdumdur. Təbii ki, 1993-cü ildən bu günə kimi vətən həsrəti hamımızda var. Mən orada çox təbii hisslər keçirmişəm. Kişi kimi boynuma alıram ki, bütün bunlar mənim danışığıma da təsir etmişdi. Ermənilərin yurd yerlərimizi o günə qoyduqları üçün içimdə ağlamışam. Bu videonu İfadə Cəfərzadə adlı Ağdamlı qadın yayıb. O qadın Ağdama və bizə qarşı qeyri-obyektiv mövqe tutan bir insandır. Bu xanım müharibə dövründə döyüş bölgələrinə getməyə can atan bir adam idi. Mən də bir icra başçısı kimi onun Ağdam rayonuna gəlməsinə icazə verməmişəm. Adı çəkilən xanım əvvəl də haqqımda həqiqətə uyğun olmayan məlumatlar yaymışdı. Haqqımda bu cür şeylər yayan insanlara yazıqlar olsun deyirəm. 44 günlük vətən müharibəsindən sonra ağır məğlubiyyətə düçar olan Ermənistan və separatçı rejimin rəhbərləri cəmiyyətin aqressiyasını sakitləşdirmək üçün hər cür sərsəm bəyanatlar səsləndirirlər. Növbəti sərsəm açıqlama ilə Qarabağ ermənilərinin qondarma parlamenti çıxış edib. Açıqlama o qədər gülünçdür ki, artıq Ermənistan cəmiyyətinin özündə belə bu cür qeyri-ciddi fikirlərə reaksiya sərgilənmir. Separatçı rejimin parlamenti Azərbaycanın nəzarətində olan Artsax əraziləri Bakı tərəfindən işğal edilib açıqlaması ilə Qarabağ ermənilər arasında məhv olan nüfuzunu artırmaq istəsə də bunun mümkün olmayacağı bəllidir. Yeni Sabah Nöqtaz xəbər verir ki, mövzunu şərh edən Atlas Araşdırmalar Mərkəzinin rəhbəri politoloq Elxan Şahinoğlu sərsəm bəyanatı həyatsızlığın son həddi adlandırıb. Hətta Şuşanı işğaldan azad etməliyi kimi gülünc fikirlər də səsləndirirlər. Bunların hamısı PR xarakterli açıqlamalardır. İtirdikləri güya geri qaytarmağa çalışırlar, amma bu mümkün deyil. Artıq 1990-cı illər deyil, hazırda Azərbaycanın güclü ordusu mövcuddur. Modern hərbi texnika almaq üçün kifayət qədər maliyyə resurslarımız var. Biz heç vaxt bir qarış torpağımızın belə işğal altına düşməsinə imkan verə bilmərik. Odur ki, nə desələr də bunun heç bir mənası yoxdur. Sadəcə erməni cəmiyyətini güya itirdiklərini qaytaracaqlar fikri ilə ruhlandırmağa çalışırlar. Amma nə Ermənistanın, nə də ki Dağlıq Qarabağ separatçılarının buna gücü çatmaz. Çünki müharibədə çox böyük məğlubiyyətlə üzləşdilər və hərbi texnikaların 90%-dən çoxu məhv edildi. 7-8 min əskəri həlak oldu. İkinci dəfə müharibə etməyə ermənilərin gücü və potensialı yoxdur. Ona görə də nağıl danışsalar da beynəlxalq aləmdə də reaksiya verən yoxdur. Ümumilikdə beynəlxalq aləmin müharibədən sonra Ermənistanı və ermənilərə marağı azaldı. Çünki onların özlərini idarə edə bilmədiklərini müşahidə etdilər. Odur ki, bu cür mənasız açıqlamalar diqqəti yayındırmaq məqsədi ilə verilir. Bakı Politoloqlar Klubunun sədri politoloq Zar Məmmədov da maraqlı məqamlara toxunub. Politoloq bildirib ki, separatçıların şəxsi yaşayışı və gələcəyi üçün bu kimi sərsəm açıqlamalar səsləndirməsi mütləqdir. Biz bilirik ki, ümumilikdə Dağlıq Qarabağda problemin qalması və gələcəkdə təxribatların olması Cənubi Qafqazdan kənardakı bir çox qüvvələrin də maraqlarına cavab verir. Ona görə də bu kimi təxribatlardan istifadə edəcəklər. Separatçılar çox gözəl bilirlər ki, Azərbaycan ordusu onlara əsl yerini göstərib. Ona görə də yaxşı olardı ki, qondarma parlamentdə hər hansı qərar qəbul edənlər güzgüyə baxsınlar və kim olduqlarını görsünlər. Onlar müharibə vaxtı zirzəmilərdə gizlənən və Azərbaycan ordusunun qarşısına çıxa bilməyən şəxslər idi. Bugün isə sülh məramlarının orada olmasından qüdrətlənən həmin Prevesto qəhrəmanlar deyəsən baş verənləri unudublar. Əgər bu kimi qəhrəmanlar təxribatları davam etdirəcəklərsə, o zaman Azərbaycan öz torpağı olan Xankəndində antitəşkilatı
terror əməliyyatları apararaq oradakı separatçıların hamısını məhv edəcək. Yaxşı olardı ki, separatçılar ağıllarını başlarına yıxsınlar və Ermənistanı zərbə altına qoymasınlar ki, bütün bu açıqlamaları can verməklə olan orqanizmin son cəhdləri kimi də başa düşə bilərik. Nəinki separatçılar, heç Ermənistan rəhbərliyi də Qarabağda ermənilərin aqibətinin həll olunmasında əsas subyekt kimi çıxış etmir. Bugün Azərbaycan və Rusiya arasında birbaşa olaraq regionun gələcəyi həll edilir. Onlar güya Qarabağın işğalından danışarkən unutmasınlar ki, Zəngəzurun şərqi 44 günlük vətən müharibəsi ilə azad edildi. Lakin Zəngəzurun qərb hissəsi var ki, istənilən an işğaldan azad edə bilərik. Odur ki, bu cür təxribat xarakterli açıqlamalardan ən çox ermənilər əziyyət çəkəcəklər. Rusiya Yerevanda nə baş verməsindən asılı olmayaraq Ermənistanın Qarabağa dair üç tərəfli razılaşmanın şərtlərinə əməl edəcəyini inanır. Publika.ria Novosti-yə istinadla xəbər verir ki, bunu Rusiya Federasiyası Şurasının sədri Valentina Matviyenko bildirib. Ermənistan rəhbərlərinin məsuliyyət hissəsinə çox ümidvarıq, yəni hadisələr necə olursa olsun, ardıcıllığa riayət olunmalıdır. Həmin razılaşmaya zidd olan bütün addımlar, bütün hərəkətlər böyük faciəyə gətirib çıxara bilər. Buna yol vermək olmaz, Rusiya rəsmisi qeyd edir. Matviyenko həmçinin sözü gedən razılaşma sayəsində Cənubi Qafqaza sabitlik gəldiyini də dilə gətirib. Rusiya sülh məramlarının yerləşməsi regionda sabitlik, dinç həyata qayıdış üçün şərait yaratdı.